Xırdalan şəhərinin ən gözəl ərazisində, Bakı-Sumqayıt yoluna tam olaraq yaxın bir ərazidə gördüyümüz bu möhtəşəm tikilini sizlərə təqdim edəcəm. 6 otaqdan ibarətdir, sənəd paket kupçadır, torpağın da evin kupçası. Təqdimata başladıq evimizin həyət hissəsindən. Görürsünüz, belə bir gözəl, möhtəşəm görünüşdə olan həyət evidir. Həyətinə rahatlıqla avtomobil daxil olur, həyətində belə bir gözəl ağacı da var. Avtomatik qapısı var, yəni pultla idarə olunur. Xırdalan şəhərində yerləşir, hündür quru bir ərazidə 6 otaqdan ibarətdir. Həm qonaq otağının, həm mətbəxin həyətə birbaşa çıxışı var. 3 qat monolit betondur, dəyərli izləyicilər. Yəni, gördüyümüz bu döşəmə, tavan, plus ikinci mərtəbənin də üzəri monolit betondur. 3 qat. Bura mətbəximizdir. Mətbəxdən birbaşa həyətə çıxış var. Ümumi olaraq isti döşəmədir. Birinci mərtəbəmiz tam olaraq isti döşəmədir. Bu hissədə qonaq otağımızdır, geniş ölçüdə birbaşa həyətə çıxışı var. Xırdalan şəhərində Riyad Ticarət Mərkəzi yaxınlığında, mərkəzi xəstəxananın tam olaraq qarşısında. Bakı-Sumqayıt yoluna təxminən 100 metrlik məsafədə yerləşir. Qonaq otağının böyüklüyünə, genişliyini görürsünüz. Yəni, çox gözəl, möhtəşəm ölçüdədir. Birinci mərtəbənin sanuzel qovşağı. Bu şəkildə. Bu hissədə birinci yataq otağımızdır. Birinci mərtəbəyə məxsus. İndi isə qalxırıq ikinci mərtəbəyə, dəyərli izləyicilərim. İkinci mərtəbədə 4 yataq otağı, 2 sanuzelimiz var. Xırdalan şəhərində, Bakı-Sumqayıt yolunun tam olaraq yaxınlığında. Görürsünüz, pilləkənimizdə beton monolit, mərtəbə arası beton monolit, tavan beton monolit. Çox keyfiyyətli, möhtəşəm bir tikilidir. Başlayırıq buradan. Bir yataq otağımız. Daxilində özünə məxsus sanuzel. Bu şəkildə. İrəlilədik. Daha bir yataq otağımız burada yerləşir. Çox gözəl, möhtəşəm ölçüdə otaqlar var. Çox keyfiyyətli tikilidir. Sənəd paket kupçadır. Ümumi sanuzel. Digər yataq otağı. Və sonda növbəti yataq otağını sizlərə təqdim edirəm. Sənəd paket kupça əla bir həyət evi təqdim etdim. Ətraflı məlumat üçün buyurub əlaqə saxlaya bilərsiniz.